Bülbül adına Orta İxtisas Məktəbində Aygül Qaradağlı'nın Peter Musiqi Aletləri Diyarında adlı kitabının təqdimatı olub. Nəşrin ərsiyə gəlməsində məqsəd kitablar vasitəsilə uşaqlarda musiqinin incəliklərini nağıllarda təsvir etməkdir. Kitabın musiqi və incəsənət məktəblərinin şagird və müəllimləri üçün daha böyük əhəmiyyət kəsb etdiyi bildirilib. Kitab elektron variantla birlikdə artıq bütün musiqi məktəblərinə çatdırılıb. Bu kitab dərslik deyil, nağıl üslubunda yazılan bir əsərdir və əsərin baş qəhrəmanı Balaca Peter bütün nağıl boyu bir melodiyanı itirir və onu sonda tapır. Möhtəşəm bir melodiyadır və bu hansı dahi bəstəkarın əsərinə aiddir, bax onu müəyyənləşdirir. Bir də ki, hər bir fəsildə həmin o Balaca Peter musiqi dünyasına aid olan suallarla üzləşir.